Aslında desem ki gözlenilmez olduğu doğru değil. Aslında gözlenilen idi. Geçen yılın ortasından başlayarak Metropoliten rehberliği, Bakubas rehberliği, nakliyat sayesinde çalışan dövlet şirketleri ictimai rey zaten buna hazırlıyorlar. Ve dedikleri esas mesele de ondan ibaret idi ki, Azerbaycan'da ictimai nakliyatta maya değer kifayet kadar yüksektir, maya değeri ödemir gediş haklarını ve bunu belə esaslandırırlar. Ama təəssüf ki, nə Metropoliten rəhbərliyi, nə Bakubas rəhbərliyi bugünə qədər bircə dəfə də olsun maya dəyərinin hesablama formulunu ictimaiyyətə təqdim eləməyiblər. Yəni, necə hesablayırlar, maya dəyərinə nə daxildir, daxil olan maya dəyərinə daxil olan komponentlərin hesablama qaydası necədir? Hətta bəzi məlumatlar var idi ki, Bakı Metropolitenində, Bakubasda alınmış avtobusların və yaxud da dəmir yolu vagonlarının, metro vagonlarının dəyərini belə maya dəyərinə salırlar. Bu isə absurddur, çünki onlar dövlət büdcəsindən ayrıca vəsait hesabına alınır. Yəni onların heç maya dəyərində qeyd olunması da doğru deyildi. Yəni bugünə qədər və indiyənə qədər bircə dəfə də olsun əlaqədar dövlət və hökumət nümayəndələri bircə dəfə də olsun maya dəyərinin hesablama qaydalarını təqdim etməyiblər. Amma həmişə də bununla əsaslandırırlar. Amma hətta düşünsək belə ki, maya dəyəri doğrudan da yüksəkdir, bir anlıq ehtimal da etsək, əslində ilk biznesin qaydalarına, iqtisadi qanunlara görə ilk nə adım atılır? Maya dəyərinin aşağı salınması üçün çalışılır. İzafi xərclər azaldılır, izafi xərclərə səbəb olan məsələlər aradan qaldırılır və maya dəyərinin aşağı salınması ilə rentabilliyin rentabilliyə nail olunmasına çalışılır. Amma bizdə nə baş verir? Bizdə həmişə birinci qiymət artımı baş verir həmən və bu da vətəndaşların çiyinə yüklənmiş əlavə vergi yükü olur. Əlavə yük olur. Çünki nəqliyyat xərci olsun, kommunal xərclər olsun. Bunlar da vətəndaşların üzərində əlavə bir yükdür də. Yəni bundan qaçmaq mümkün deyil. Və bugün də görünən odur ki, birdən-birə 33% qiymət artımı oldu. Yəni rəqəmsal ifadədə bəlkə də 10 qəpik qiymət artması ilk baxışdan o qədər də ciddi təsir göstərmir, amma faiz nisbətində 33% artıb. Yəni bu çox ciddi bir qiymət artımıdır və istər-istəməz bu qiymət artımı da vətəndaşların gündəlik nəqliyyatdan istifadə edən, hətta gün ərzində bir neçə dəfə nəqliyyatdan istifadə edən vətəndaşların güzəranına təsir göstərə biləcək. Bu bir. İkincisi bizdə problem ondan ibarətdir ki, bizdə nəqliyyatda gediş haqqı diferensial deyil. Biz illərdir bunu hökumətə təkliflər şəklində təqdim eləmişik də. Yəni bizdə nəqliyyatda gediş haqqı bir gün, bir dəfəlik gediş haqqı kimi algılanır. Bu yanlışdır. Diferensial olmalıdır. Nə mənada? Yəni həftəlik, aylıq, 6 aylıq, 1 illik gediş kartları olmalıdır. Hər dəfə də bu daha ucuza başa gəlməlidir. Yəni gediş haqqı daha aşağı düşməlidir. Və yaxud da tələbələr üçün və təqaüdçülər üçün ayrıca bir gediş haqqı kartları olmalıdır. Yəni günlük və yaxud da bir dəfəlik gediş haqqı artırıla bilər. Lap olsun 40 qəpik. Problem deyil. Problem başqa şeydədir. Problem ondadır ki, alternativlər təklif olunmur. Məsələn, mən bir aylıq kart almaq istəyirəmsə, gediş haqqı kartı, bu zaman mənə qiymət 25 qəpik olmalıdır. 6 aylıq almaq istəyirəmsə 20 qəpik olmalıdır. 1 illik almaq istəyirəmsə 15 qəpik olmalıdır. Dünyanın hər yerində belədir. Yəni mən bu yaxınlarda, keçən ilin sonlarında Avropa şəhərlərinin birində idim. Gediş haqqı bir dəfəyə alırsansa bilet, yəni bir saatlik alırsansa, bu təqribən 2 avrodan da biraz yüksəkdir, amma bir illik almaq istəyirsənsə get al, 140 avrodur, istənilən qədər də istifadə edirsən, hətta gündəlik istifadə etdiyin gedişatı günlərə və gediş sayına böləndə görürsən ki, cəmi 10-15 sentə başa gəlir bir gedişat, yəni bizdən də ucuz başa gəlir. İndi çox zaman bunu niyə qeyd elədim? Çox zaman bizdə məmurlar, deputatlar qiymət artanda Avropa ilə müqayisə edirlər ki, Avropadan ucuzdur. Bəli, Avropadan ucuzdur, amma belə diferensial yanaşma olanda elə Avropa qiymətlərindədir, amma Avropada maaşlar, təqaüdlər də bizdən az qalıb 5 dəfə, 10 dəfə daha yüksəkdir. Yəni, bu nöqtəyi nəzərdən də yanaşda qiymət artımının yeganə çıxış yolu olduğunu bizə sırmağa çalışırlar. Bizi buna öyrətməyə çalışırlar ki, hər sahədə problem varsa onun yeganə düzəlmə yolu qiymət artımıdır. Bu yanaşmanın özü kökündən yanlış.